Neftçi Gürcüstan'ın Dinamo Klubu'na karşı keçireceği UEFA Şampiyonlar Ligası'nın birinci təsnifat mərhələsinin cevabı oyundan öncə son məşqinə çıxıb. Maçın oynanılacağı Baksil Arena'da baş tutan hazırlık prosesinin ilk 15 dəqiqəsi media nümayəndələri üçün açıq olub. Həmçinin mətbuat konferansı təşkil olunub. İlk olaraq Neftçinin baş məşqçisi danışıb. Biz hansı qruplardan danışırıq, o da çox önəmlidir. Şampiyonlar Ligası ise bu bir rüyadır. Ola da bilər, inşallah hər şey əlimizdədir, hər şey Allahın əlindədir, olmaya da bilər. Bu daha çox görsənir, çünki getdikcə rəqiblərimizi artıq bilirsiniz. O birisi etaplar var ki, bu Avro Ligadır, Konferans Ligasıdır. Orada yenə bundan sonra attığımız addımlardan çox şey asılı olacaq. Bilavasitə bu transferlərlə bağlıdır, hansı gücdə olacaq, hansı gücdə o mərhələyə yaxınlaşacaq. İndidən yenə deyirəm, nə deyəcəyimi bilmirəm. Daha sonra Neftçinin kapitanı Emin Mahmudov Gürcüstanın Dinamo klubuna karşı keçirəcəkləri UEFA Champions Ligasının birinci təsnifat mərhələsinin cavab oyunundan sonra fikirlərini deyib. Topla daha çox topla biz top bizdə olsun çünki birinci oyunda bizdə o alınmadı. Biz çalışaraq ki maksimum əlimizdən gələn nəticə, əsas nəticə qazanaq. Qeyd edək ki, bugün keçiriləcək Neftçi Dinamo görüşü saat 21:00-da başlayacaq.